Çaylarda suyun səviyyəsinin artması selə səbəb olub. Milli Hidrometeorologiya Xidməti xəbər verir ki, ölkənin əksər bölgələrinə yağan intensiv yağıntılarla əlaqədar hazırda Samux rayon ərazisindən axan Qabırı çaydan, Göygöl və Samux rayon ərazilərindən axan Qoşqar çaydan, Daşkəsən Göygöl rayonları və Gəncə şəhər ərazisindən axan Gəncə çaydan, Daşkəsən rayon ərazisindən axan Dəstəfur çaydan, Tovuz rayon ərazisindən axan Zəyəm çaydan, Göygöl rayon ərazisindən axan Kürə çaydan, Balakən rayon ərazisindən axan Balakən çaydan sel keçir. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev bildirib ki, ötən gün ərzində yağan leysan xarakterli yağıntılar nəticəsində gecə saatlarında Tovuz rayon ərazisindən axan Axınca çayda da suyun səviyyəsi artaraq selin baş verməsinə səbəb olub.